Belə bir deyim var. Lap istəsən ürəyimi də çıxarıb sənə verərəm. Amma bu görəsən təkcə sözdə belə səslənir. Sizə də qəribə gələ bilər. Amma dövr, tibb elmi elə inkişaf edib ki, razılıq olduğu halda kiminsə ürəyini çıxarıb başqasına vermək mümkündür. Mövcud qanunlar da buna imkan verir. Ortalıqda olan bir neçə mühüm məqam var ki, ondan da həkimlərimiz ürəklə danışıb. Ömür deyir qocalmısan, ürək deyir yaşa hələ. Ürəkdən güləndə ürək sözləri, ürəyimin sahibi. Döyünən ürəyim daha nələr nələr. Həyatımızın, yaşamağımızın səbəbkarı ürək. Bugün ölkədə il ərzində minimum 50-100 xəstənin ürək köçürülməsinə ehtiyacı var. Donor olarsa həmin insanlar bəlkə də uzun illər yaşaya bilər. Əslində qanun buna icazə verir. Ürək transplantasiyasının həyata keçirilməsi üçün səhiyyəmizdə də texniki əngəl yoxdur. Ən böyük əksiyimiz insanların bu hadisəyə hazır olmamasıdır. Yəni, xəstə yaxınlarının bu hadisəyə isti yanaşmaması əlbəttə ki, ürək kimi tək orqan olan və ancaq ölüdən və həyatını itirmiş insandan transplantasiya olan insanların həyata keçirilməsinə əngəl yaradır. Xüsusən gənc qadınlarda hamiləlik sonrasında postpartum kardiomiopatiya deyilən, transplantasiyadan başqa heç bir çarəsi olmayan, süni ürəkdə qoyulduğu zaman bu da keçici bir müalicə üsulu olan bir vəziyyətin qarşısına alınmış olacaq ki. Təkcə Azərbaycanda deyil, dünyada ürək damar xəstəlikləri ölüm hallarının əsasını təşkil edir. Həkimlər deyir ki, həyatını itirmiş insanlardan ürək və digər orqanların transplantasiyasını həyata keçirmək mümkün olarsa, ölüm halları da azalar. Üstəlik, ürək tək orqan kimi deyil, onun damarları, üst qapağının da köçülməsi ilə bir neçə xəstə həyata dönə bilər. Bir insanda, bir xəstədə beyin ölümü baş veribsə, bunun artıq geriyə dönməsi, bu xəstənin hansısa bir metodla, hansısa bir prosedurla müalicə olunmasına söhbət gedə bilməz. Dediyiniz kimi, bu onsuz da itirilmiş bir meyit hesab olunur. Sosial olaraq düşüncələrimizdən və ya mentalitetimizdən qaynaqlanan bəzi məqamlar bizə mani olur. Maraqlıdır, paytaxt sakinləri bu halla rastlaşarsa ürəyini və yaxud da yaxınının ürəyini ehtiyacı olana verilməsinə razı ola bilərmi? Bu insanı həyata qaytarmaq, yaşayırsa yaşasın da. Onsuzsa şəxsən mən ölürəmsə, kimsə yaşamağına dəyər. Məmnuniyyətlə bağışlayıram. Qeyd edək ki, bugün qonşu İran və Türkiyədə meyitdən orqan transplantasiyası uğurla həyata keçirilir. Atəm Əhmədov, Ramiz Şahbazov, ATV Xəbər.